Qarabağ müharibəsində olmayıb. Mən veteranlığımı ala bilmirəm. Haq yoxdur. Azərbaycanda yoxdur haq. Laçın rayonundan məcburi köçkün olan və Ağcabədidə məskunlaşan bir qrup vətəndaş kanalımıza müraciət edərək bildiriblər ki, rayonda onlar üçün tikilən qəsəbədən ev ala bilmirlər. Onların iddiasına görə qəsəbənin icra nümayəndəsi bu evləri kənar şəxslərə satıb. Mən 1992-ci ildən Laçın rayonu Vağazin kəndinə köçkün düşmüşəm. Köçkün düşməyimlə də əlaqəli olaraq mən özüm Qarabağ veteran olmuşam. Qarabağ veteranıyam. Azərbaycan Respublikasının vətəndaşıyam. Yoldaşım 2-ci qrup əlildir. Özümüzdəki qaçqınıq. Hamımızın da qaçqın biletimiz var. Bununla əlaqəli olaraq bizim ev problemimiz. Mənim yoldaşım 2-ci qrup əlil olmaqla bərabər müalicəyə getdiyi ilə bərabər deyirlər ki, ev düşmürsə. Burada qəsəbələr qoyulubdur satdığa. Bizim satırlar. Qiymətdən neçədən? Qiymət deyək ki 3000-dən başlayır, altdan yuxarı gedir. Gizli əllərdə qəsəbə satılır. Kimlər tərəfindəndir, nətərdir? Hətta bura gəlibdi Qaçqın.com-un nümayəndəsi Natiq müəllim. Natiq müəllim hətta mənim yoldaşım Balinsiyada ola-ola deyir onu gətsən qov mənim qabağımda mən görüm han o. Hardadır o? Məcburiyyət qarşısında qalıb yoldaşımı yarımçıq Balinsiyadan çıxarıb gətirmişəm bunların qabağına. Qaçqın.com-da Eldar müəllim qəbulunda olmuşam. Natiq burada cəmaatı başına açdığı oyunla dəftərlə də gedib durubdu orada. Mən işsizəm, didərginəm, çöllərdəyəm. Mənim vaqonda yaşayıram. Vaqonda iki oğlum rəhmətə gedib, anam rəhmətə gedib, atam rəhmətə gedib. Bu qazvoy kameradır. Bizi yığıblar oraki qırmağa. Hörmətli prezident, bundan sizin xəbəriniz yoxdur. Rayonlarda gedən vəziyyətdən xəbəriniz yoxdur. Cəmaat pis vəziyyətdədir. Mən özüm də içində olmaq şərti ilə. 7 nəfər ailəni yığıb bir dənə dövdür taxılıb. Oğlum hal-hazırda ayrı olula. Oğlumun böyrəyi baxdı torpaqda çürüyüb. Yoxlada da bilər. Yoxdur. Bir böyrəyi yoxdur. İndi də mən orada 7 nəfər ailə dövdür taxılı otaqda yaşaya bilmərim. Heç kim yaşaya bilməz. Mən yox, heç kəs yaşaya bilməz. 10 ildə ayrı yaşayır. 10 ildir də, 8 ildir də oğlum məndən ayrı yaşayır. Mən təzdən qayıdıb onunla nətər yaşayır. Deyirsən, mən yaşaya bilmirəm. Mən azadlıq istəyirəm. Vağazin kəndində, burada obada, o yatağın o tərəf qırağında iki qız qalıb bir otağın altında. O qızların atası, anası kredit götürüb, gedib ev tikirdilər, hələ də kreditin üstündədirlər. Hələ də o qızlar çapılır ki, bu krediti bir tərif etsinlər. Nə ilə? Mehriban xanım sağ olsun, İlham Əliyev sağ olsun prezidentimiz. Gedib yetimlər evinə gedib hamı yetimlərin başına əllərini çəkirlər. Onlara nə tədim, qayğı göstərirlər. Bizim burada oturan yekələrimiz də evi verirlər buradakı yekələrə. Gətirib evləri satırlar yekələrə. Olmaz ki, bizim bu yetimlərə prezidentimizdən, Mehriban xanımdan bir dərs götürərlər, görərlər ki, bunlar gedib yetimlərin başını sığalırlar. Bunlar da o iki yetimə bir ev verərlər də. Bura bir də bizim icra nümayəndəsi şəxsən mənə söyüş verir. Nəyə görə söyüş verir? Allah haqqı bizim icra nümayəndəsi söyüş verir ki, bizi təhqir edir. Bizi məni təhqir edir. Deyir ki, sənin evin şəklini təhqirəm belə-belə olsun. Mən gedib Aqil müəllimə də barmağını göstərir ki, Aqil müəllim bunun daş evi var. Görən ola, bunu Aqil müəllim var ki, yoxsa bizim icra nümayəndəsi Bayramov Fəxri titrimiz. Öz zülümüm ilə demişəm. Mən sizə yenə deyirəm, gedib baxa bilərsiniz. Mənim şuamın içində xəstədir. Böyrə çatışmamazdır, stariot xəstəliyi, zob xəstəliyi, qan xəstəliyi. Hamısı qarışıb bir-birinə. Mən neyinə məliyim? Mən balamın canı üçün bir çörək pulunun umudunayım. Gör, mən nə vəziyyətə düşmüşəm, amma böyün evdən ötərin gəlib tələb eləyirəm. Mən bir hələ müradiyyət eləyirəm, nə işimizə bax elə. Şəhid ailəsi yıxdı, bizə kömək eləyirdi. Deyirdi, bir şükürsülığı verim, şükür. Onu da verməyibdi. Dəfələrlə qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsində qəbulda olan vətəndaşlara səbirli olub araşdırmanın sonunu gözləmək məsləhət görülsə də, heç bir araşdırılma başlanılmayıb. İcra nümayəndəsi isə onlara yalnız hal-hazırda yaşadıqları evlərini sökəcəkləri təqdirdə yeni tikilmiş qəsəbədə ev veriləcəyini bildirib. Bunu da hamısını siyahını tutub verənlər, qardaş, kənd icra nümayəndəsidir. Kənd icra nümayəndəsidir. Qoyublar başçı ilə bir yerə, evləri satıblar. Mən Aqil müəllimin yanına getdim. Valla onun oturuşundan, duruşundan nə tərə oturmuşsa, mən heç də başa düşə bilmədim. Yəni, sən kimsən? Sən vahşi buranın vətəndaşı deyilsən. Bəli, çıx çölə. Nə tər mən buranın vətəndaşıyım? Mən 82-ci ildə Laçın rayonu doğulmuşam. 92-ci ildə qaçqın düşmüşük. 11 il Laçın rayonu Vağazin kənd 1 saylı orta məktəbində oxumuşam. 157 sayılı hərbi hissədə qulluq eləmişəm Murovda. Nə tər olur? İcra hakimiyyətinin qəbulunda olmuşam, xalqdan olmuşuq, amma 2-1-2-1 buraxıblar. Qaçqın.com nümayəndəsi Natiq müəllim də orada olub. İçəri girən kimi Aqil müəllim sual verir. Qaçqın.com nümayəndəsindən qabaq o dillənir. Nəyə bağlı gəlmişsən? Dedim, evlə bağlı gəlmişəm. Taş evim var, dedim, bəli, var.
Dedi, çıx çölə, sağa düşmür. O mənə rəhbər deyil. Aqilin 5 yerdə bu dəqiqə ev var. Beş, mən bildiyim 5 yerdə. Mən gedib ondan bir fürcəsi istədim mən ondan. Mənə dedi ki, vətəndaş nəyə gəlmirsən? Dedim, mən gəlimi qovdunan bu çölərdə fürcəsi. Dedi, pulum var. Dedim yox, dedi onun nə işdə yoxdur. Bizə belə başı lazımdır. Öz də açıq deyirəm. Heç kimdən də qorxum yoxdur. Bundan da ən ağır günümüz budur. Sən məni yaradan Allah haqqı, bir dənə yerdə mənim kartım yoxdur. Ondan dili gözəkliyim ola ki, evdə o yoxdur. Mən elə bu iş bəs. Yoxdur, balam olsun yoxdur. Birinci, ikinci də Bərdədən, Ağcavəddən, Laçınım deyib xarabasından. 3 yerdən kredit götürüb 4 otaq deymişik, hələ onu təmiri getməyib. Onun gedib söldən baxasın, görəsən nə vəziyyətdir. Siz onun kimi. İndi nə deyirlər? Ma deyirsən, ev deyimsən, sənə ev yoxdur, özdə adım nazirlikdə var. Adımız orada var. Biz də evin sökülsünsə sahib verin. Mən dedim ki, bəli sökülsün, mayı versin, sökülsün. Biz də deyirlər, yığılaq sonra sökəsiniz. O da dedi ki, sökməmiş, sahib vermişim. Dedi, sökməsin, sahib vermişim. O da gəl, mənə söktüm, mağaza gətdi bir otaq o ev verdi. Hələ ev verməyib, bir otaqlı. Üzür də yoxdur. Sakinlər ölkə rəhbərliyinə müraciət edərək bu haqsızlığa son qoyulmasını xahiş edirlər. Bu qəsəbə Vağazinin iki obası üçün nəzərdə tutulur. Gəlib bunun hamısının bir-bir siyahı eləyib, onun hamısının siyahının adına burada ev dikilir. Daş evli, daş evsiz, fərqi yoxdur. Siyahı götürülüb və burada sonra bunlar gediblər icra hakimiyyətinin yanına. İcra hakimiyyəti o bayaqlar kimsə vurğuladı orada. Deyib ki, bunu kompaktlaşdırın. Ortada burada işlər gedir. Mənim qardaş, kərbi cebim var idi. Bunu hamı görüb, orada su var, suyun üstündə idi. Bir gün səhər durmuşam ki, düz kravatın ayağına kimi töz suyun içindədir. Mən onda icra hakimiyyətinə deyəndə, niyə gəlib onda baxmırdın ki? Onun şəkilini niyə onda çəkmirdin? O sizin özünüz demişkən, mən çöldə yatmalıydım. Məcbur olmuşam da, qardaşım. Bu zülümlə mənim tikdiyim o ev, sənin gözünə nə yekə görür? Onun tikdiyi ev, qardaş, kişinə dırnağına döyüb, bu 25 ildə, 25 il bir kişinin ömrüdür. 25 il bir kişinin ömrüdür. Mən manqurt olmalıydım ki, sənin əlinin altında mən, Qarabağ müharibəsində olmayayım. Mən veteranlığımı ala bilmirəm. Haq yoxdur, Azərbaycanda yoxdur ha. Bunu kim deyə bilər? 7 güllə yarası almış, əmi 20 metrlikdən 7 güllə yarası almış. Heç arada yoxdur. Məhkəmələrdə sürürəm. Mən nə məhkəmiyə verməliyəm, qardaşım, başına dönüm. Niyə verməliyəm mən o məhkəmiyə? Mənim yaralandığım haqqında Müdafiə Nazirliyindən çəkilişlər, videolar. Bunun hamısı varsa. Könüllü getmişsiniz. Könüllü getmişəm, qardaş. Mən deyirsən, vayni biletində peçat yoxdur. Əmə, mən vayni bilet peçat deyirdim. Mənim o səlahiyyətim var idi. Bax, bunlar hamısı bu oyunlar oynayır. Kanal 13 olaraq sujetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.